Hala nimet ibtila. Bu da bir sual yaranır ki, nimet bir imtihandır mı? Naam, imtihan ve ihtibar. Kul ni'me en'am Allah biha aleyna fe ihtibar lana. Hem nencah fil ihtibar ev la. Bəli, Allah Azze ve Celle bize gönderdiği her bir nimet imtihan ve sınaqdır. Yani biz yani Allah Teala bu nimetleri göndermeyene bakır ki kulları bu nimetten yani imtihandan geçir yoksa yok. Kayfe tencah fil ihtibar? Bu imtihanlar necə qurtarma olar, necə keçmək olar? Tencah bi amrayn, vallahu alim. Bu bundan iki yolu, bunun iki yolu vardır. Qabla an ta'ti ni'me la tata'allaq illa billah. Birincisi nimet gelmemişten önce mütləq Allah Azze ve Celle'ye bağlanmak lazımdır. Temşi ahyanan vahdak fi tariq ve tanzur ila mata'a'd dunya fi min as-siyarat min al-qusur, taqul law yata'arraf alayhi al-amir aw al-wazir aw at-tajir yu'tina min amwalihi. Məsələn, insan Rabbisinin hər hansı bir yolda gedir, qarşısında böyük saraylar, bahalı maşınlar çıxır və qəlbinə gəlir ki, qarşıma böyük bir insan çıxaydı, böyük vəzifə sahibi çıxardı, bunlardan mənə də hədiyə edəydi. Hada taalluq bi ghayrillah. Bu artıq Allahdan başqasına bağlanmaq deməkdir. Al-cənnə tutlab min mən? Cənnət Allah Azza və Cəllədən istənilir. Tutlab min Allah Subhanahu wa Taala, innahu allazi yamlika. Çünki cənnətin sahibi Allah Azza və Cəllədir. Tayib, ar-rizq tutlab min mən? Ruzi kimdən istənilir? Min Allah. Ruzi da Allah Azze ve Celle. La yemlik rizq la al-vezir ve la al-tacir ve la al-amir ve la gayru. Çünkü ruzinin de sahibi ne emir, ne nazir, ne devlet bahçesi, heç kəs deyil. Ruzinin haqqı sahibi Allah Azze ve Celle'dir. Fela natlub ve la nata'allaq illa billah. Ona göre biz yalnız Allah Azze ve Celle'ye bağlanmalıyıq ve yalnız da Allah Azze ve Celle'den istemeliyiz. Ve hâzâ lezî nesmâ' min bâğzı nâs, hâzâ ta'alluq bi gayri ilâh. Yaqul mâzâ sanâ' lana hukkâm, mâzâ sanâ' lana ulemâ, aynel arab, aynel urub, aynel ahlil khalîc, mesela. Hâzâ ta'alluq bi gayri ilâh. Atlub min Allah subhanahu wa ta'ala. Necə ki bugün günümüzdə bəzi insanlardan eşidirik deyirlər ki, bahçılarımız hara baxır, insanlar böyük insanlar hara baxır, müsəlmanlar hara baxır, ərəblər hara baxır, bizim ərəbliyimiz harada qaldı, ərəb dövlətləri hara baxır. Bunlar hamısı Allahdan başqasına bağlanmaqdır. Yəni Allahdan başqasından yardım istəməkdir. Və bizə vacib olan ki, qəlbimiz Allah Azze və Cəllə bağlanmalıdır, insanlara deyil. Fə izə təalləqt billah və ləm tətəalləq bi əhəd, hala mə'nəh ənnənə nəcəhna fil ixtibarəl əvvəl və lillə elhamd. Əgər biz Allah Azze ve Celle'ye bağlanırıqsa, Allah'tan başkasına bağlanmalıqsa, deməli artıq birinci imtihanından keçmiş oluruq. Yabqal ixtibarı səni. İkinci qalır, burada ikinci imtihan qalır. Bə'də ən tə'tin ni'mə. Bu da nimət gələndən sonra olan imtihandır. Mədə təsnə? Nimət gələndən sonra insan nə etməlidir? Təşkür ha. Bu nimətə görə müslah, insan nimətə görə şükür etməlidir. Təşkür bil qalb, iqtiqad, ənə kül mə bikə min ni'mə fəhə min Allah. La təqül həzə bi ciddi, həzə bi ticarəti, həzə bi ilmi, la. Birincisi qəlbinlə insanın şükür etməsidir ki, qəlbinlə etiqad edirsən ki, bu Allah Azze və Cəllənin sənə verdiyi lütf və fəzilətdir. Yəni, sənə qazancınla və ya çalışmağınla, sənə hər hansı bir vəzifə sahib olduğun üçün deyil, sırf Allah Azze və Cəllənin sənə lütf olaraq verilmişdir. Təşkürha bilisanik, təqul ya Rabbi ləkəl hamd, yəsələk insan min ayn ləkə hədə, təqul hədə min fəzli Rabbi, hədə min Allah. İkincisi, dilinlə Allah Azze ve Celle şükür etmək ki, Allahım sənə həmd olsun, sənə şükürlər olsun, mənə bu nimətləri nəsib etdirin. İnsanlar səndən soruşanda ki, bu sənə bu nimət hardandır, deyirsən ki, bu Allahın mənə verdiyi fəzilətdir. Təşkürhə bil cəvarih bi ən təsrif həzihin ni'mə fi şükrəl mun'əmül mutəfəzzil. Ni'mətəl imal yunfaq fi ta'atillə, ni'mətəl ilm yuallam, və həkədə və Allahu ələm. Üçüncüsü də, şükürün üçüncü hissəsi də əməllərlə şükür etməkdir. Belə ki, o şükürü, o nimətləri, o verilən nimətləri, o niməti verənin yolunda sərf eləməkdir. Məsələn, mal nimətini o verənin yolunda xərcləməklə, onun itaətində xərcləməklə ona şükür etməkdir. Elm nimətini insanlara öyrətməklə Allah Azze ve Celle'ye şükür etməkdir. Düzünü Allah bilir.